en çok sevdiğim. Niye dönüp çıktın sen? Bir hansı gözler ile başka göze baktın sen? Hayatımı, ömrümü, arzumu puç eyledim. Yüreğimden ne geçti? Niye hile giyin? Bilersen mi, bilersen mi? Ne baytara bilersen mi? Öten günlerim. Bilersen mi, bilersen mi? Ne baytara bilersen mi? Senle günlerim. Bilersen mi öten günlerimi? Bilersen mi, bilersen mi? De gayet ara, bilersen mi senle günlerimi? Bilersen mi, bilersen mi? De gayet ara, bilersen mi senle günlerimi? Nurlan ve Gülçin. Bence ustadlar bilir. Birbirinizden soruştuz bilersen mi? Hele gelin ona göre de ustadlardan soruşaq. Aşık Samire sizden başlayaq. Başlayaq. Evvela repertuar seçimi için ve farklı yanaşma, farklı müşayet. Bunların her biri için hem İlqar müəllimi, hem de elbette ki sizi müşahit eden mühteşem orkestra, Vüqar müəllim başta olmaqla. Her birinizi salamlayırıq, her birinizi alqışlayırıq. İfa maşallah, maşallah. İlqar müəllim, həqiqətən də görmədən seçimlerde eşitdiyimiz ifadan farklı ifalar eşitdik bugün. Sayenizde. Hər ikinizi təbrik edirəm. Çox sağ olun. Güləz hanım, deyərsən mi, deyərsən mi? Necə oxudular? Buyurun, siz də deyin. Buyurun. Mən deyə bilərəm ki, bilirsiniz, bəzən qadınla kişi tonallığı uyğun gəlmir axı bir-birinə. Çox zamanlar əziyyət çəkirlər. Elə ona görə də modulyasiyalar. Çox, çox maraqlı elədiniz ki, hər ikisi öz tonallıqlarını fərqliliklərdə, fərqli tonallarda da olsa göstərə bilsinlər. Mən demirəm ki, zildən, hey ucadan Əlbaba müəllim rəhməti həmişə deyərdi ki, qışqırma, oxu. Yəni, bəli, həmişə elə deyirdi. Yəni, lazım deyək ki, zildən mütləq səs göstərəsən. Elə mayədən, pəstdən də göstərəndə o özünü biruzə verir. Mən bilmirəm, mən seçim eləyə bilmədim. Göz, siz seçim eləməli deyilsiniz. Yəni, yox, fikrimdə də, yəni, tənqid eləmək üçün bir fikrim olmadı. Onu demək istədim. Təşəkkür edirəm. Yarada bilmədim. Çox sağ olun, Güləz xanım idi bu, dostlar. İlqar müəllim, qərarınızdan öncə bu qarşı durma haqqında, bu duet haqqında öncə buyurun, danışın. Valla, Gülçin çox... Belə deyək də, ərköyün bir xanımdır, yəni bizim sahədə. Gülçinin baxışı da biraz da konservativdir, rəqs eləmək istəmirəm, bu hərəkətləri eləmək istəmirəm filan. Və eyni cəhətdə də Nurlan müəllim də var. Nurlan müəllim də Gülçin xanımla rəqs eləyəndən sonra məşqlərdə həyəcanlanırdı, səsi qaçırdı. Çox qəribədir, yox. Mən, yəni, həmişə deyirəm, Nurlan müəllim, axı siz müəllimsiz, axı siz
pedagogsuz. Yani siz böyle şeylere öğrenceli olmalısınız. Şükür Allah'a ki bu stadyanı keçdik. Ama yine de hissedelim ki bu rəqs məqamından sonra her ikisi heyecanlandı, her ikisinin səsi əsdi. Oldu bu. Yani bu oldu. Digər tərəfdən strateji nöqteyi nəzərdən mən artıq bir xanımı öz üç komandadan olan üç xanımdan birini itirmişəm. İkincisini itirmək nə qədər düzgün olardı? Bax o da var. Yəni ki düşünürəm. Yəni hər iki ifaçı mənim üçün əzizdir, doğmadır. Nurlan müəllim bilirsiniz ki Xaçmaz Musiqi Kollecində vokal müəllimi vəzifəsində çalışır. Müəllimdir, örnəkdir, tələbələri var. Yəni ki ona da yüzlərlə gözlər baxır. Sözsüz ki Gülçinə olduğu kimi seçim etmək lazımdır. Gülçin yoxsa Nurlan? Bax bu sual. Olum ya ölüm. Elə o sualı mən sizə verirəm. Seçim vaxtıdır dostlar. İlqar Xəyal üçün seçim vaxtıdır. İlqar müəllim buyurun. İndi seçiminizi açıqlayın. Nurlan yoxsa Gülçin? Mən əminəm ki, seçmədiyim iştirakçı ilə hər zaman dost olaraq qalacağıq. Hər zaman söz verirəm buna. Əgər o necə deyirlər özü qarşılıq göstərməsə də mən çalışacağam ki, hər halda bu dostluğu qoruyum, saxlayım. Və mən Nurlan müəllimi seçirəm. Nurlan Zeynalov. Mən görürsünüz ki, ona müəllim deyirəm. Yəni sadəcə Nurlan deyə bilmirəm. Nurlan ifaçı və vokalist olduğuna görə. Amma Gülçini də çox istəyirəm. Sizi təbrik edirik və ustadlara sarı yola salırıq. Aha. Ay, mehribançılığa bax. Bəli. Bax belə. Bağışla səni biraz həyəcanlandırdım. Təbrik edirəm. Təbrik edirəm. Uğurlar. Dostlar, ustadların hamı öz sözünü dedi. İndi isə söz Gülçin sizindir. Təşəkkür edirəm hər kəsə. İlk öncə hər kəsi bir də salamlayıram. Burada olmaqdan çox məmnunluq duydum. Dəyərli münsiflər heyətimizi. Bizim üzərimizdə çox əziyyətlər oldu. Sən artıq ulduzsan. Təşəkkür edirəm. Və onu qeyd etmək istəyərdim ki, həqiqətən mən bayaqdan Allaha dua eləyirəm ki, İlqar bəy Nurlanı seçsin. Niyə? Çünki mən həqiqətən utanardım. O adım müəllim adı daşıyır. Bu mənim üçün eyib olardı. İnşallah bir daha ikində görüşəcəyik. Hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Səs Azərbaycan doğma nəğmələrdə doğma iştirakçılarımızdan birini də alqışlarla, uğurlarla yola salırıq. Çox sağ olun. Gülçin Əliyeva, dostlar. Abi, nə gözəldi. Sən mənim canımsan. Canımsan sən mənim, canımsan. Okuyacaq oradan. Söz verirəm, görüşəcəyik. Nə gözəlim, şirinim. Mələyim. Çox sağ olun. Uğurlar olsun. Çox güzəlsiniz. Uğurlar mənim əzizim. Uğurlar. Hələ çox görüşəcəyik inşallah. Təşəkkürlər.